Ekoloji cəhətdən təmiz, maddi cəhətdən sərfləli. Fermer İldırım Məmmədov belə deyir. Qubanın Yalavanc kəndinin sakini olan müsahibimiz evinin və təsərrüfatının işıqlı gələcəyi üçün alternativ yol tapıb. Günəş panellərindən istifadə etməklə ailə büdcəsinə xeyli qənaət etmiş olub. Əvvəllər ay ərzində elektrik xərclərinə 100 manatdan yuxarı pul ödəyirmiş. 4 ildir həmin məbləğ Qarabağ yaraz alıb. Üstəlik bu sistemi genişləndirərək gələcəkdə onun satışını da həyata keçirməyi niyyətindədir. Məsələn Azər Enerji biz onu qoşsoq, bir şotçı sayğac qoysaq, indi ona müqabilən razlaşa biləririk ki, bu qanun olandan sonra da o məsələn satır 10 11 qəpik etdələm. Məndən hər hə 6 qəpik alar də kilovatını. Ona görə də bu ə, həm burada istehsal edə bilərəm mən, həm istifadə edə bilərəm. Hazırda dünyanın 70-ə yaxın ölkəsində günəş enerjisindən istifadə olunur. Azərbaycanın il arzında ən azı 300 günəşli günün olması isə bu sahənin inkişafına geniş imkanlar yaradır. Günəş panellərinin bir üstünlüyü də buludlu havada belə evləri işıqlandıra bilməsidir. Panellər yerləşdirilərkən günəş istiqamətində e, düzülür və gördüyünüz bu panellərin hər biri bir mənzilin işıqlanmasını təmin etmək gücündədir. Günəş panellərinin daha bir üstünlüyü enerjini sabit ötürməsi ilə bağlıdır. Fermer deyir ki, nəticədə istifadə etdiyi elektrik avadanlıqları da artıq sıradan çıxmır. Elektrik enerjisi stabil olmayanda O cihazlar da əziyyət çəkir. Onların ötürücülükdə e, naqilsiz ötürmə söhbəti var burada. Birsəmin nə qədər stabilizatora pul verib almışam. Töklüb qalıb də bu arada yararsız halda düşüb. Alternativ enerjidən istifadə ekoloji ilə yanaşı dövlətin elektrik enerjisinin istehsalına çəkdiyi xərcləri də azaldır. Məsələn, 10 kilovoltluq elektrik enerjisinin istehsalında 3 kubmetr qaz istifadə olunur. Əgər Elektrik enerjisi günəşin və digər bərpa olunan enerji mənbələrinin hesabına əldə edilərsə, hər kilowatt-saata görə 0.3 kubmetr qaza qənaət edilmiş olar. Elnur Teymurov, Elçin Qurbanov, Günel Habilqızı, İlham Rızayev, AzTV xəbər.